Salam Könül, bir daha hər vaxtınız xeyirli olsun. Bəli, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları bu dəqiqədə davam edir. Baxmayaraq ki, bayram günüdür, yolun hər iki istiqamətində ekofəallar yenə öz dinç mübarizələrini davam etdirirlər və elə yeri gəlmişəm bildirim ki, həm Dünya Azərbaycanlılarının həm rəli günü, yeni il, Novruz bayramında məhz aksiyada iştirak edənlər burada öz mübarizələrini davam etdirdilər və hazırda da yolun hər iki istiqamətində baxmayaraq ki, müqəddəs Ramazan bayramıdır. Yenə öz dinç mübarizələrini aparıb Azərbaycanın suveren ərazilərində törədilən ekoloji cinayətlərin dayandırılması uğrunda bu şüarları səsləndirib tələblər irəli sürürlər. Başqa bir məqama diqqət çəkmək istəyirəm. Elə aksiya başlayan gündən bu günə bax gördüyünüz kimi daxili qoşunların xüsusi təyinatlı dəstəsi, həmçinin şərəfli Azərbaycan polisi məhz aksiya iştirakçılarının təhlükəsizliyini təmin etmək məqsədi ilə burada xidmət aparırlar və istənilən hava şəraitində demək olar ki, onların xidmətləri davam edir. Geridə qalan aylarda hava çox qarlı, şaxtalı, soyuq oldu. Məhz aksiya iştirakçıları yolun hər iki istiqamətində dayanırlarsa, elə Azərbaycan polisi də və daxili qoşunlarımızın xüsusi təyinatlı dəstəsi də onlarla bərabər burada öz xidmətlərini aparıb aksiya iştirakçılarının təhlükəsizliyini yüksək səviyyədə təmin edirlər. İştirakçılar isə ideal şəkildə mübarizələrini davam etdirirlər və bildirim ki, bu saata qədər artıq 44 avtomobilin ərazidən keçidini qeydə almışıq. Yəni humanitar məqsədlər üçün keçid açıq saxlanılır və həmin avtomobillərdən 4-ü Beynəlxalq Qızıl Xaç Komitəsinə, digər 40 avtomobil isə ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə aid təminat, təchizat avtomobilləri oldu. Aksiya keçirilən ərazidən sərbəst şəkildə hərəkət etdilər. İştirakçılar isə bayaq qeyd etdiyim kimi çox ideal şəkildə bildirirlər ki, bizim tələblərimiz mütləq şəkildə yerinə yetirilməlidir və bu tələblər yerinə yetirilən günə qədər, yəni Azərbaycan suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarı dayandırılıb, müvafiq qurumların, monitorinq qruplarının həmin ərazilərə səfəri təmin edilənə qədər bu mübarizə davam edəcək.